Azərbaycanın ən böyük bankında ciddi dəyişiklik var. Beynəlxalq Bankın müşahidə şurasının martın 14-də keçirilən iclasında bankın həm rəhbərliyi, həm də strukturu dəyişdirilib. Real TV Fedaz portalına istinadla xəbər verir ki, Maliyyə Naziri Samir Şərifovun sədrliyi ilə keçirilən iclasda bankın müşahidə şurasının tərkibinə dəyişiklik edilib. Müşahidə şurasının sədri vəzifəsinə Neft Fondunun icraçı direktoru Şahmar Məfsümov gətirilib. İndi yenədək bu vəzifəni Maylen Azernin müavini Azərbaymanov tuturdu. Bankın idarə heyətinin sədri Xalid Əhədov da vəzifəsindən gedib. Bu vəzifəyə 2016-cı ilin sonunda təyin edilmiş Əhədov beynəlxalq banka cəmi 1 il 2 ay rəhbərlik etdi. İndi o müşahidə şurasının üzvlərindən biridir. Bankın idarə heyətinin sədri isə İndiyənədə birinci müavin işləyən Abbas İbrahimov təyin edilib. Cənab İbrahimov bank sektorunda sürətli karyerası ilə tanınır. 2005-ci Ölkə banklarının birində mütəxəssis kimi işə başlayan İbrahimov cəmi 12 il departament direktoru, bank sədrinin müavini və bank sədri və nəhayət beynəlxalq bankın rəhbəri olub. Beynəlxalq bankın strukturunda da dəyişikliklər var. Onun törəmə təşkilatları bağlanacaq. Bağlanacaq qurumlar arasında Beynaxalq Bankın Moskva filialı, AzəriCard və Beynaxalq Lizinq şirkəti var. Beynaxalq Bankda baş verən dəyişikliklər onun özəlləşdirməyə hazırlanması ilə əlaqədardır. Bankın səhmlərinin 50%-dən çoxu dövlətindir və həmin hissə özəlləşdiriləcək. Rəsmi bəyanatlara görə, özəlləşdirmə prosesi bu ilin sonuna dək baş verməlidir. Hələlik dəqiq qərar verilməsə də, əsas alıcı kimi Avropa Yenidənqurma və İnkişaf Bankı çıxış edir. Görünür məsbuna görə bankın rəhbərliyinə xarici investorlarla danışıqlar təcrübəsi olan çevik komanda gətirilib. Xatırladaq ki, son illər ciddi maliyyə çətinlikləri yaşayan beynəlxalq bank 2017-ci ilin ortalarında dövlətin işə qarışması ilə problemlərini həll edib. Onun xarici borclarının bir hissəsi ödənilib, problemli direktorlar bankdan çıxarılıb, kapitalı isə artırılıb. Nəticədə bank 2017-ci ilə 800 6 milyon manat mənfəətlə başa vurub. Hətta dividend vermək barədə də düşünür.